Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir məclis çək təqdim edirik. Xırdalan şəhərində Kristal Abşeron yaşayış kompleksində. Orijinal bir otaqlı bir mənzili təqdim edirik. 16 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bir otaqdan 2 otağa düzəlmə bir mənzildir. Burada belə bir zal studiya yığılıbdır. Bu evdə gördüyünüz hər bir şey bu evdə qalır, əşyalar. Mətbəx mebeli, xalat, enlik, paltar yuyan, hər bir şey bu evdə qalır. Burada belə bir balkonu var. Burada belə bir yataq otağı var. Kupçalıdır. Bunun sahəsi 41 kvadratdır. Xırdalan şəhəri Kristal Abşeron yaşayış kompleksi. Kanalımıza abunə olmağı unutmayın. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Bugünə bu qədər. Sağ olun.